Bəli, könüllülük prinsipi əsasında artıq bugündən ölkəmizdə koronavirus pandemiyasına qarşı peyvəndləmə işlərinə başlanıb. Amma təəssüf doğuran bir məqam var ki, koronavirus pandemiyası ölkəmizdə yayılanda necə ki insanlar iki hissəyə bölünmüşdülər. Kimisi inanırdı, kimisi isə inanmırdı. Hazırda ölkəmizə gətirilən peyvəndlərin keyfiyyətinin nə dərəcədə təhlükəsiz olması da əsas məsələlərdən biridir. Hansı ki, sosial şəbəkələrin özündə belə insanlar artıq iki qrupa bölünürlər. Kimisi peyvənddən istifadə edəcəyi günü səbirsizliklə gözləyir, kimisi isə əksinə. Hazırda yollanırıq sakinlərdən sorğu götürməyə. Görəsən, onlar peyvənd olunacaqlarmı? Elə isə getdi Türkay. Prinsip əsasında təbii ki peyvəndləmə başlayıb koronavirus epidemiyasına qarşı. Peyvənd olunacaqsınızmı? Olunacağam inşallah. Mən səbirsizliklə gözləyirəm ki olsun. Çünki yəni heç kim xəstələnmək istəmir təbii ki. Peyvənd olunmalıdır məncə. Çünki yəni ki bu epidemiya qarşısında ancaq peyvənd ala bilər. Peyvənd olunacaqsınızmı? İnşallah dövlətimiz məsləhət görsə demək ki olmaq lazımdır. Ümumiyyətlə peyvəndin tərkibi ilə maraqlanmısınızmı? Xeyr. Hal-hazırda yox, amma düşünürəm. Gələcəkdə təbii ki, yəni peyvənd olunacaqsa, əgər mütləq şəkildə onun tərkibinə maraqlanmaq lazımdır təbii ki. Peyvənd olunan insanlar da məsləhət görə maraqlansınlar. Peyvənd olunacaqsınızmı? Yəqin ki yox. Yəqin ki onu qəbul etməyəcəm. Səbəb? Səbəb o ki, mən artıq xəstəliyi görmüşəm. Yəni ötürmüşəm, o prosesi keçmişəm. Heç görmürəm. Bəs doğmalarınızdan, yaxınlarınızdan hər halda yoluxmayan var da? Yox, yəni demək olar ki, ailəlik isə biz yoluxmuşuq. Yəni, tamamilə qutarmışıq, disiplinə çıxmışıq. Mən elə düşünürəm ki, bizə ehtiyac deyil, mənim ailəmə ehtiyac deyil. Mən elə başa düşünürəm. Bəs haradasa yanıram, mən onu bilmirəm. Amma yəqin ki, qəbul etməyəcəm. Peyvənd olunacaqsınızmı? Mütləq. Mütləq olacaq, mütləq. Azad hissələr gedəcəm, elətirəcəm. Ümumiyyətlə, ölkəyə gətirilən peyvəndin tərkibi ilə bağlı maraqlanmısınızmı? Maraqlanmışam, yox, deyiblər ki, raz vururlar, onlar da gətirir. Peyvənd olunacaqsınızmı? Bilmirəm, qismət olsa inşallah. Yəni, ümumiyyətlə, istəyərdinizmi peyvənd olunasınız? Olar. Mümkündür. Qoray bəy, bugündən ölkədə peyvəndləmə başlayır koronavirus epidemiyasına qarşı və sizin ölkədə, Türkiyədə artıq başlayıb. Peyvənd olunmuşsunuzmu və yaxud da ki, olunmağı düşünürsünüzmü? Henüz olmadım ama mutlaka olmayı düşünürüm. Peyvəndin tərkibi haqqında bir məlumatınız var mı? Bildiyim kadarıyla Çin'dan gelecek. Sinovac. Yani... Bəs siz necə axsaqqal? Peyvənd olunacaqsınız mı? İnşallah devletin qanununa izin versə olacaq. Siz maraqlanmışsınız tərkibiyle? Maraqlanmışıq ama çok güzel. 91% effektli dediğim söylemelerine göre. Yəqin ki, irəlidə biz de peyvənd olacaq. Hamımıza sağlamlıq. Təşəkkürlər.